44 günlük vətən müharibəsindən sonra Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinə 14 müxtəlif fəaliyyət istiqamətləri üzrə təlim-tədris prosesinə 470 nəfər cəlb olunub. Zəfər günü və mərkəzin 2 ilinə həsr olunan tədbirdə Əmək və Əhalinin Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, xidmətlərdən yararlanan şəxslərin 304 nəfəri əlilliyi olan, o cümlədən 18 yaşına dək əlilliyi müəyyən edilmiş şəxslərdir. Bununla yanaşı mərkəzdə şəhid ailələrinə və müharibə iştirakçılarına məşğulluq, sosial ödənişlər, mənzil və avtomobillə təminat, sosial psixoloji dəstək, reabilitasiya və digər istiqamətlər üzrə dəstək göstərilib. Tədbir çərçivəsində Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin təlimçiləri və benefisiarların əl işlərindən ibarət sərgidə olub. Tədbir konsert proqramı ilə davam edib.